Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi 29 iyul 2023-cü il tarixdə Vaqif Xaçaturyan Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə müalicə almaq adı altında Ermənistan Respublikasına getmək istəyərkən Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçular tərəfindən Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Laçın Sərhəd Keçid məntəqəsində saxlanılıb. Ölkə az xəbər verir ki, onun Bakı sərhədində tibb müəssisələrinə yerləşdirilməsi, zəruri tibbi yardımın göstərilməsi, həmçinin Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələrinin ona baş çəkməsinə şəraitin yaradılmasının təmin ediləcəyi bildirilib. Qeyd edək ki, Baş Prokurorluğun məlumatına görə qanunsuz erməni silahlı birləşmələrinin üzvləri tərəfindən 22 dekabr 1991-ci il tarixdə Xocalı rayonun Meşəli kəndində Azərbaycan millətindən olan şəxslərin soyqırımı, deportasiyası, kənd sakinləri və dövlətə məxsus çoxsaylı əmlak məhv etmə və zədələməklə küllü miqdarda maddi ziyanın vurulması faktları üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə Azərbaycan Respublikasının prokurorluq orqanları tərəfindən başlanmış cinayət işinin istintaqı davam etdirilir. İstintaqla müəyyən edilmişdir ki, qeyd olunan tarixdə 1955-ci təvəllüdlü Azərbaycan Respublikasının vətəndaşı Əsgəran rayonunun Badara kəndində doğulmaqla həmin kənddə yaşamış Xankəndi şəhər avtomobil nəqliyyat müəssisəsində sürücü işləmiş Xaçaturyan Vaqif Çirkazoviç erməni milliyyətindən olan digər şəxslərlə birgə Meşəli kəndində yaşamış azərbaycanlıları bir milli qrup kimi tövlükdə məhv etmək məqsədi ilə müxtəlif silahlardan, o cümlədən odlu silah və piyadaların döyüş maşınlarından istifadə etməklə həmin kənddə silahlı baskın edib 25 nəfər azərbaycanlı milliyyətinin olan şəxsi öldürmüş, 14 nəfər şəxsə müxtəlif dərəcəli bədən xəsarətləri yetirmiş, 358 nəfər azərbaycanlının isə beynəlxalq hüquq normaları və Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilmiş əsaslar olmadan qanunun yaşadıkları yerlərdən didərgin salınıb.